son vaxtlar Namiq ilə yaxın olan Təhniyyənin bu fermada ilk sevgi münasibəti deyil. Əvvəlki ferma həyatında Nərminlə Nurlan sevgili olduqları müddət ərzində Nurlanla yoldaşlıq edən Təhniyyə Nərmin getdikdən sonra tədricən ona yaxınlaşmağa başladı. Başlarda sadəcə dost olduqlarını vurğulasalar da, zaman keçdikcə dostluq sevgi ilə əvəzləndi və onlar fermanın yeni cütlüyü oldular. Mən təzə gələndə Nurlan mənə qarşı hissləri artıq var idi. Sadəcə Nara məcazi mənə danışsam dvijen eləmişdi Nurlana qarşı. Ona görə elə alındı ki, Nurlan qəlbi sindirim, amma üçün Nara ilə bir yerdə oldu. Amma ki, bir mühitdə olduğumuza görə bir də təkrarlayıram. Biz alınmadı, bir yerdə olduq. 14 fevralda isə tamamilə yəni hamı gördü ki, biz bir yerdəyik. Mülkdə isə yəni barda biz davam eləmişdik. Sadəcə bizim sözlərimiz çəp gəlmişdi. Və necə deyim, o Əli Bayramında idi, mən isə Bakıda idim deyə. Problemlə yaşanırdı ona görə, ona görə biz də alınmadı. Boş işdir, qabaq, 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 gün orta fasıqa atmışam, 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 yox, yox, qabaq, yox. Burada nə qədər mehriban olsalar da, firmanı tərk etdikdən sonra onların münasibətləri çox davam etmir. Təhniyyə ilə biz orada birincidən dost olduq. Yəni elə oldu fermada da belə, yəni bir yerdə qaldığımıza görə, yəni belə bir-birimizə öyrəşmişdik. Amma ki yəni sevgi, mən oraya sevgi üçün gəlməmişdim. Yəni belə kənd həyatın yaşamağa gəlmişdim. Yəni sevgi üçün gəlməmişdim. Fermadan çıxandan sonra Təhniyyə ilə görüşdük. Amma davamlı olaraq yox, görüşmədik. Yəni belə Amma görüşdü. Yəni belə yenə dost kimi qalmışıq. Yəni orada çevrildi, nəm dedilər sevgi belə elə. Yəni belə deyək ki, orada bir-birimizə öyrəşmişdi. Yəni belə xətirim də çox istəyirdi. İkinci dəfə fermaya qayıdan Təhniyyə Nurlanı unudaraq hər şeyə Namiq ilə sıfırdan başlamaq istəyir. Xan ağası deyirlər ki, olub heyva gülü, indi də gözəl bu bey xan ağası yerinə düşər, oynaq birader baytan ağası yerinə düşər.